Salam uşaqlar. Demək bu günləri sizinlə güvən nəşrləri 5-7-ci sinifçilər üçün olan bu tədris vəsaitində ehtimal bölməsində A variantı olan sualların həllinə baxacağıq. Başlayırıq birinci sualdan. İlk olaraq suala başlamazdan əvvəl kanala abunə olmağı, əgər abunə deyilsə, videonu bəyənməyi və şərh bölməsində sizə anlaşılmayan sualın nömrəsini qeyd etməyi xahiş edirəm və hökmən cavablandıracağam və başlayaq suallara. Birinci sual. Burada deyir ki, Elşənin 2 şalvar və 3 köynəyi var. O bu paltarları neçə üsulda geyinə bilər? Vurma üsulunda deyirdi ki, əgər hər hansı bir A elementinə qarşı N variantda seçim varsa və digər elementin, yəni B elementin M sayda seçimi varsa, qayda belə idi ki, bu vurma üsulunun 2-ni 3-ə vuracağı doğru cavab 6 alınırdı A variantı. Məsələni çox da mürəkkəbləndirməsək, sadə dildə deyə bilərik ki, seçimli suallarda sadəcə variantlar bir-birinə vurulur. Rövşənin 4 şalvarı və 3 köynəyi var. O bu paltarı neçə üsulla geyinə bilər? 4 vur 3 bərabər 12. Doğru cavab A variantı. 1, 2 və 3 rəqəmləri köməyi ilə düzələ bilən bütün 2 rəqəmli ədədlərin sayını tapın uşaqlar. 2 rəqəmli ədədsə 2 dənə qrafa çəkirəm. Hərəsini bir rəqəm kimi təsəvvür edin. Əgər 3 dənə rəqəmimiz varsa, 3 dənə rəqəm buraya yaza bilirik və bütün hamısını istəyir, yəni rəqəmləri təkrarlana bilər. Məsələn, 33 ola bilər məsələn. Ona görə də 3 dənə də variant burada ola biləcək. 3 vur 3 bərabər 9 A variantı. Hələ ki A variantı olaraq gedir. 4-cü sualda 2, 4 və 6 rəqəmlərin köməyi ilə düzəldilə bilən bütün 3 rəqəmli ədədlərin sayını tapın. Demək, yenə də bütün rəqəmlər istəyir, rəqəmlər təkrarlana bilər. 3 dənə rəqəmi var ədədin. Qrafalar şəklində çəkirəm mən onu bura. 3 burada, 3 burada, 3 burada, 3 vur 3 vur 3 bərabər 27. Doğru cavab A variantı. 1, 2 və 4 rəqəmləri köməyi ilə düzəldilə bilən bütün rəqəmləri fərqli demək, bütün 2 rəqəmli ədədlərin sayını tapın. Bir daha oxuyuram. 1, 2 və 4 rəqəmləri köməyi ilə düzəldilə bilən rəqəmləri fərqli bütün 2 rəqəmli. 2 rəqəmli ədəd olsun, rəqəmlər də fərqli olsun. Rəqəmlər fərqli olacaqsa uşaqlar, demək alınır ki, birinciyə biz 3 dənə yaza bilərik. Yaza bilərik, məsələn, 1-i, 2-ni və 4-ü, hər hansı birini, yəni 3 dənə variant yaza bilərik. Digərində rəqəmlər fərqli olmaq üçün hər dəfə bura 3 yazanda digərinə, məsələn, deyək ki, bura yazırdıq 1, 2, 4, düzdür. Digərinə, məsələn, tutaq ki, bura 1 yazmışsınızsa, ikinciyə artıq 1 yazamayacaqsınız, 2, 4 olacaq. Demək, burada 3 variant olanda mümkündür. Digərlərində, məsələn, 1 yazmışsınızsa, burada 1 olmayacaq. 2 yazmışsınızsa 2 olmayacaq, 4 yazmışsınızsa 4 olmayacaq. Yəni, ön tərəfə birinci sıraya yazdığınız ikincidə olmayacaq. Çünki rəqəm təkrarlanmamalıdır. Alınır ki, burada 3 sayda olacaq, burada 2 sayda variant var. 3 vur 2 bərabər 6, o da C variantı. 1, 2 və 4 rəqəmlərin köməyi ilə düzəldilə bilən bütün rəqəmlər fərqli. 3 rəqəmli ədəddən danışır uşaqlar. 3 dənə rəqəm var, hər rəqəmi yazıram bura. Birincidən, yəni soldan sağa doğru rəqəmləri qeyd edək. Məsələn, tutaq ki, birinciyə 3 rəqəmin 3-ünü yaza bilərsiniz. 1-də, 2-də, 4-də yaza bilərsiniz. Məsələn, tutaq ki, yaşılla yazıram bura. Bura 1 yazmışsınızsa, digərində artıq 2-4 yaza biləcəksiniz. Bura yaza bilərsiniz 2-4-ü. 1-i yaza bilməzsiniz. Demək, burada 3 variant olanda, burada 2 variant olacaq. Yox, tutaq ki, bura 1-dən sonra, deyək ki, məsələn, 4 yazmışsınızsa, sonuncuya yalnız 2-ni yaza biləcəksiniz. Ona görə də belə fərqlər olacaq. Məsələn, tutaq ki, ancaq 2-ni yaza biləcəksiniz. Deyək ki, 1-4 yazmışdıq bura. 1-4. Üçüncüdə ancaq 2-ni yazmaq mümkün olur. Demək, burada da bir variant var. Belə çıxır ki, bax, bir də sadə dildə deyirəm. Bura 3-ünü də yaza bilirik. Hər hansı birin qabaq tərəfə, ön hissəyə yazdığımıza görə ikincidə artıq ikisini yaza bilirik. Çünki həmin ədədin birini işlətmişik artıq. Üçüncüdə isə bir dənəsini daha əski yaza bilirik. Olur 3, 2, 1. Vurma üsulu ilə 3 vur 2 vur 1 bərabər eləyir 6. O da C variantı. Növbəti suala baxın. Zərif bir dəfə atdıqda düşən xalın 2-dən böyük olması ehtimalını tapmaq soruşur bizdən. Demək, burada əlverişli. Demək, uşaqlar, eyni imkanlı hadisələrdə əlverişli halların sayı mümkün olan halların sayına bölürük. Əgər bir dənə zərif bir dəfə 2-dən atırıqsa, onların 1, 2, 3, 4, 5 və 6 düşməsi, çünki zərin üzərindəki rəqəmlər belə olur, düşməsi ehtimalı bərabərdir bir-birinə. 2-dən böyük olması üçün o 3 ola bilər, 4 ola bilər, 5 ola bilər, 6 ola bilər. Demək, burada
demək, əlverişli halların sayı 4 olur. Mümkün halların sayı isə zərdə ümumilikdə 6 hal var. 6 dənə mümkün hal var. 1, 2, 3, 4, 5 və 6. Çünki zərin üzəri belə rəqəmlərdən ibarətdir. Orada 7 olmur məsələn. Mümkün halın sayı da 6-dır. Onda 6-da 4 alınır. İxtisar eləsəz, o da alınacaq 3-də 2. Doğru cavab C variantı. 7-ci sual elədi, 8-ci sual. Zəri bir dəfə atdıqda düşən halın 4-dən kiçik olmaz. 4-dən kiçik olacaqsa da 1, 2, 3 ola bilər. Demək 3 əlverişli hal var. Əlverişli halların sayı mümkün halların sayına böləndə də bilirsiniz ki, zərdə 6 dənə mümkün hal var. İxtisar eləsək 3-dən 6-nı 2-də 1 alınır, o da B variantı. Növbəti suala baxırıq. Bu hissədə 9-cu sual. 2 zəri atdıqda düşən halların cəminin 6 olması hadisəsi üçün əlverişli halların sayını tapın. Demək uşaqlar, 2 halın cəmi 6 olmaq üçün 2 dənə zərdir. Zər bir üstə nərd zəri. 2 dənə zərdə 2 halın cəmi 6 olması. Məsələn, birinci zərimiz 1 düşsə, digəri 5 düşə bilər. Sonra əlverişli halların sayını tapmaq istəyir bizdən. Bu 2 olsa, digəri 4 ola bilər. Çünki cəmi 6 olmalıdır. Bu 3 olsa, digəri 3 ola bilər. Sonra davam edirik. Birinci zər 4 olsa, ikinci zər 2 ola bilər. 5 olsa 1 ola bilər. Ümumi halların isə 1, 2, 3, 4, 5 dənə hal var. Doğru cavab D variantı. Növbəti suallara baxaq. Əlverişli halların sayını soruşmuşdu. Demək, 2 zəri atdıqda düşən halların cəminin 5 olması hadisəsi üçün əlverişli halların sayını tapın. Yəni, mümkün halların sayını tapın ki, ikisini atanda 5 düşsün. 2 dənə zər varsa, bu 1 zər, bu da isə digər zər. Birinci zər, məsələn, düşsə 1, digər zər gərək düşə 4. Çünki ikisini cəmləndə 5 alınır. Əgər birinci zər düşsə 2, digəri gərək düşə 3. Çünki o yenə də 5 alınmalıdır. Sonra davam edirik bu qaydada. 3 olsa 2 olar, 5 verir. Sonra 4 olsa plus 1 bərabərdir, olur 5. Sonrası olmaz, çünki 5 olsa gərək digəri 0 düşər. Zərdə də 0 hal olmur. Demək ki, mümkün halların sayı nə qədərdir? 1, 2, 3, 4 dənə mümkün hal var. Onun sualı elədik. 11-ci sualda 2 zəri bir dəfə atdıqda düşən halların cəminin 9 olması hadisəsinin ehtimalını tapın. Demək, uşaqlar, 9 olması üçün yenə də 2 zər çəksək, məsələn, 2 dənə zər olsa, 9 olması üçün zərin biri gərək ən azı, məsələn, 3 ola. Niyə? Səbəb, çünki digəri onda 6 olsa, cavab 9 verəcək. Məsələn, tutaq ki, zərin birinə desək ki, bu, birinci zərə desək ki, bu 2 versin, digəri gərək onda 7 verək ki, ikisinin cəmi 9 ola. Bu da bilirsiniz ki, zərdə 7 xal olmur. Ona görə də bu 3 ola ki, digəri ən azı 3 olmalıdır. Digərdə 6 olanda cəmi 9 verəcək. Sonra 4 olsa, bu digərin üstünə 5 gəlsə 9 verər. 5 olsa üstünə 4 yenə tərsinə olur da bu dəfə. Yerlərini dəyişir. Əvvəl bu 4 idi, digəri 5, bu dəfə yerini dəyişir. 9 olacaq. Sonra isə bu 6 olsa, digəri 3 olacaq. Cavab 9. Artıq 7 mümkün deyil. Demək, əlverişli cəmi 9 olması hadisəsinin ehtimalını tapın. İndi burada əlverişli halların sayı bizdə var. 1, 2, 3, 4 dənə hal var. Yazıram 4 hal. Qayda belə idi ki, bu cür hadisələrin ehtimalını tapanda P ehtimalı bərabərdir. Əlverişli halların sayını bölürdük ümumi mümkün halların, yəni ümumi olan halların sayına. Burada zərdə də bilirsiniz ki, hərəsində 6 hal var. 6 vur 6 seçmə üsulü ilə 36 mümkün variant var. Ona görə də əlverişli halların sayını 4'ü böləcəksiniz 36'ya. O da bilirsiniz ki, 4'e ixtisar gedəndə 9'da 1 alınacaq. Doğru cavab C variantı olacaq. Növbəti suallara baxırıq. 12-ci sual. 12-ci sual deyir ki, 2 zəri bir dəfə atdıqda düşən halların cəminin demək 8 olması hadisəsinin ehtimalını tapın. Yenə də eyni tipli sualdır uşaqlar. 8 olması üçün biri ən az 2 olmalıdır. Digəri 6 olsa cavab 8 verəcək. 3 olsa digəri gərək 5 ola. Yenə 8 bərabər olur qiyməti 8'ə. Sonra 4 olsa 4 olar. 5 olsa 3 olar. 6 olsa 2 olar. Hər birində də qiymət gördüyünüz kimi 8 alına bilir. Demək ki, burada mümkün halların sayı 1, 2, 3, 4, 5 dənə. Daha doğrusu əlverişli halların sayı. Biz də P ehtimalında bərabər eləyirdik. Əlverişli halların sayı bölürdük mümkün halların sayını. Yəni ki, burada alınır əlverişli halların sayı 5 dənə hal var. Nəzər asaq ki, zərin hər bir zərin 6 dənə rəqəmi ola bilir. 6 vur 6, 36 dənə mümkün hal var. Ona görə də onu da 36'ya bölsək, D variantı 36'da 5 alınacaq. Növbəti suala baxaq.
Demək, 13-cü sualda deyir ki, aha, bir zər ilə üzləri gerb və xəritə olan iki metal pulu atdıqda mümkün halların sayını tapın. Demək, uşaqlar, zərin bir hissədə 6 üzü var, ona görə vurma üsulu ilə tapılacaq da. Çünki M hadisəsi, A hadisəsinin N üsulu ilə, B hadisəsinin M üsulu ilə, C hadisəsinin də məsələn tutaq ki, Z üsulu ilə taparkən onları bir-birinə vururduq. Ona görə də zərin üzü 6-dır. Xəritə gerb var, 2 üz var və 2 dənədir hərəsindən. 2 vur 2 də bu olacaq. Doğru cavab 24C variantı. Vurma üsulu ilə tapılır, yəni o cür hadisələrin ehtimalı. 14-cü sualda deyir ki, bir zər ilə üzləri gerb və xəritə olan 3 metal pulu atdıqda mümkün halların sayını tap. Tipi eynidir sualın uşaqlar. Bir dənə zərdir, bilirsiniz, zərin 6 dənə üzü var. Demək, üzləri gerb və xəritədir, yəni 2 üzü var və onların sayı da demək 2 üz var və sayı da 3-dürsə, 3 dənə 2-ni bir-birinə vursaq 6, 8, 48 eləyəcək. Doğru cavab C variantı. 15-ci suala baxırıq uşaqlar. 15-ci sualda deyir ki, demək, zəri bir dəfə atdıqda düşən halın 2 və ya 4 olması ehtimalı tapın. Demək, 2 dənə əlverişli hal var. Zəri atanda da bilirsiniz, bir dənə zərin 6 üzü var. Demək, 6 mümkün hal var. Oradan da 2-yə ixtisar keçdi, 3-də 1 alınacaq. Doğru cavab A variantı. Növbəti suala baxırıq. 16-cı. Zəri bir dəfə atdıqda düşən halın 1, 3 və 4 olması ehtimalı tapın. Demək, burada bizim düsturumuz belə idi. P bərabərdir əlverişli hal bölək mümkün halların sayına. Burada əlverişli hal, 3 dənə əlverişli hal var. 3 hal bölək bir zərin 6 üzü olduğuna görə 6 mümkün hal var. Yenə də alınır ki, 3-ə ixtisar gedir. 2-də 1. O da ki, B variantında var idi. Növbəti suala baxırıq. 17. Gördüyünüz kimi çox asan suallardır. Düşünürəm ki, yazmaq çətinlik yaratmaz inşallah. İlk 50 natural ədədin seçilmiş bir ədədin 4-ə bölünməsi ehtimalını tapın. Demək, uşaqlar, yenə də eyni qaydada, eyni düsturdan biz istifadə eləməliyik. Yazmalıyıq ki, P ehtimalı bərabərdir. Əlverişli halların sayı bölək mümkün halların sayına. Əlverişli halların sayını tapanda tapmalıyıq ki, 50-yə ilk 50 natural ədədin, yəni 50 də daxil olmalıdır əslində. 50-ni bölməliyik burada 4-ə və qalıq tam hissəni götürməliyik. 4-ə böləndə 1 çıxacaq 4, yerdə qalır 10, o da çıxacaq 2. Qalır 8, qalıq 2. Demək ki, bizdə 50-nin içərisində 4-ə tam bölünən 12 ədəd var. 12 ədədin də bilirsiniz ki, demək ki, əlverişli halların sayı 12-dir. Mümkün halların sayı 50 dənə ədəddən danışdığına görə 50-yə bölərsiniz. Oradan da alınır 0-dan. Sürət məxrəci 2-yə vurun, görəcəksiniz. Asan tapmaq yolunun üçün deyirəm. Başqa cür də eləyə bilər. Yəni, kim necə istəyir eləyə bilər. Məxrəci də surəti də mən 2-yə vururam. Çünki belə rahat gəlir mənə. %24 alınır. O da bilirsiniz 0-dan %24-dən eyni ədəddir. Doğru cavab B variantı. 18-ci sualda ilk 50 natural ədəddən seçilmiş bir ədədin 6-ya bölünməsi ehtimalını tapanda yenə də P ehtimalı bərabərdir. Əlverişli hallar bölək mümkün halların sayına. Qayda var, keçmişsiz orada yazılmışdı bu barədə. Əlverişli halların sayı o deməkdir. Yəni ki, bu ilk 51-dən 1, 2, 3, 4, 5, 50-yə qədər olan ədədlərin içərisində neçə dənə 6-ya bölünən ədəd var? Bax, bunu tapmalıyıq. Bunun üçün 50-ni 6-ya bölsəz, alınır burada 8 alınacaq, 6, 8, 48 eləyir. Çünki 2 qalıq qalır. Demək, 8 dənə burada əlverişli hal var. Ümumiyyətlə 50 ədəddən söhbət getdiyinə görə mümkün halların sayı isə 50-dir. Bunu da ixtisar aparsa, daha doğrusu sürət məxrəci 2-yə vurarıq. Yəni, bayaqki qaydada rahat tapmaq üçün eləyirəm. Başqa cür istəsəz eləyə bilərsiniz. Yəni, məqsəd 8-i 50-yə bölmək. Necə istəyirsiniz bölün. Mən belə eləsəm rahat gəlir mənə. %16 alınır. %16 da A variantında var. 0 tam %16 yazılıb sadəcə. Kəsir kimi yox. Onluq kəsir kimi yazılıb. Demək, bu sualda həll elədik. Növbəti suala baxaq. Torbada 2 qara və 3 yaşıl kürəcik var. Çıxarılan kürəciklərin qara olması ehtimalını sayın. Demək, yenə də P bərabərdir. Burada 5 dənə şar var deyilən. Mümkün halların sayı 5 olur. Əlverişli halların sayı da 2 dənə qaradan danışdığımıza görə 2 olur. Bu da bilirsiniz ki, 5-də 2-ni də sürət məxrəcini 2-yə vursaz, 10-da 4 alınır. 0-10-da 4 deyirlər, demək olar ona D variantı. Növbəti sual. Torbada 1 qara və 4 yaşıl kürəcik var. Çıxarılan kürəciklərin qara olması ehtimalını tapın. İnşallah. Ümumiyyətlə, baxın, neçə dənə mümkün hal. Mümkün halların sayı 1 + 4. Yəni 5 dənə mümkün hal var. 1 + 4 yazıram.
Çünki 4 dənə kürəcik bidir, bir dənəsi bidirsə ümumi 5 dənədir də, yəni bu. Burada bizdən çıxarılan qara olması ehtimal. Qaraların sayı 1-dirsə 5də 1 deməkdir. 5də 1 də bilirsiniz 10-da 2 deməkdir. Sürət məxrəci 2-yə vurdum. B variantı 20-nin cavabı. Yenə başqa yolla da bölə bilərsiniz. Yəni dediyim kimi məcbur deyilsiniz ümumi. Məhz üzr istəyirəm ifadəmə görə. Məhz mənim dediyim kimi eləməyə məcbur deyilsiniz. Demək, 21-ci sualda torbada ana dilinə uyğun olmayan söz işlətdim, ona görə deyirdim. Torbada 4 ağ, 7 sarı və 9 qara kürəcik var. Çıxarılan kürəciklərin qara və ya sarı olması ehtimalını tapın. Ümumiyyətlə, burada belə idi qayda ki, P bərabərdir. Əlverişli halların sayı, əlverişli halların sayı, hal bölək, mümkün hal. Yəni, ümumi halların sayı. Mümkün, ümumi halların sayı. Mümkün ümumi halların sayı 4 plus 7 plus 9. 11 plus 9, 20 dənə mümkün hal var. Bizdən qara və ya sarını soruşur. Baxın uşaqlar, qara 9 dənə, sarı 7 dənə. Cəmləyəndə 16 olur. Sürət və məxrəci, yəni bu rahat bölmək üçün, rahat başa düşmək üçün 2-yə bölsən, alınar 10-da 8, 0,10-da 8 də demək olar. Başqa cür də bölə bilərsiniz, dediyim kimi, məcbur deyilsiniz o cür eləməyə, amma elə rahat alınır da. 20-də 16, 10-da 8 deməkdir. Orada da dərhal cavab görünə bilər. Yenə deyəsən eyni tipli sual idi. Torbada 4 ağ, 7 sarı və 9 qara kürəcik var. Çıxarılan kürəciyin demək, ağ və ya sarı olması. Ümumi P ehtimalı bərabərdir. Ümumi mümkün olan ümumi halların sayı hamısı üst-üstə gələndə alınır. 20 dənə mümkün hal. Bizdən ağla sarını soruşduğuna görə ağ plus sarı, yəni 4 plus 7, o da bərabərdir 20-də 11. İndi bunu da tapmaq üçün mən belə eləyərdim. Sürət və məxrəci vurardım 5-ə, onda alınardı 100-də 55, 155 də elə bizim cavabımızdır. İndi siz başqa cür eləmək istəsəz eləyə bilərsiniz. Üçüncü sualda deyir ki, uşaqlar, demək 2 rəqəmli natural ədədlərdən seçilmiş bir ədədin 6-ya bölünməsi hadisəsinin ehtimalını tapın. 2 rəqəmli ədədlərin ən kiçiyi 10-dur və ən böyüyü də 99. Demək, bu arada olan ədədlərin 6-ya bölünməsi ehtimalını tapmalıyıq. Burada bilirsiniz ki, 1-dən 9-a qədər olan hallar sayılmır. Yəni, 1-dən 9-a qədər olan halları çıxmalıyıq. Yəni, burada P ehtimalını tapanda, P ehtimalda mümkün olan halların sayı 99 yox, 99 çıx 9 qədər olacaq, çünki tək rəqəmləri istəmir. Əlverişli halların sayı nə qədərdir? Onu tapanda 99-u bölürük 6-ya uşaqlar. Bir dəfə eləsəz 6-da 39 çıxacaq. O da 6 alınanda alınır 36. Tam görünür ki 16 dənə 3 qaldı qalıqda. Demək ki 99-a qədər olan ədədlər sırasında 6-ya bölünən 16 ədəd var. Nəzərə alsaq ki 1-dən 9-a qədər ədədlərin sırasında 6 da var. Demək bu 16-nın 1-ini çıxarıq. Olacaq 16 çıx 1. Alınır ki 99 bölü 90 üzrsən. 99-dan çünki çıxmışıq 9-u. 90 bölək 15-ə. Buradan da bunu 3-ə bölsəz, demək daha doğrusu 15-ə bölə bilərsiniz. 15-ə böləndə buradan 6 yuxarı tərəfdə 1 çıxar. Doğru cavab D variantı. Növbəti suala baxaq. O sualın nömrəsi deyəsən 23-cü sual idi. 24-cü sual. 24-cü sualda 2 rəqəmli natural ədədlərdən seçilmiş bir ədədin 8-ə bölünməsi hadisəsinin ehtimalı tapın. Eyni qaydadadır uşaqlar. 2 rəqəmli ədədlərin ən kiçiyi demək 10, ən böyüyü 99-dursa, 99-u 8-ə bölürük bu hissədə. 8-ə böləndə 1 götürsək 8, 10, 19 alınsa, buradan da 2. 16, qaldı 3, demək 12 ədədi var. Nəzərə alsaq ki, bu ədədlərdən tək rəqəmli ədədlər də vardı 1-dən 9-a qədər və o sırada 8 də var. Demək 12 yox, 11. Belə çıxır ki, P ehtimalı tapanda P ehtimal bərabərdir. Yəni, P yazmaya da bilərsiniz. Vacib deyil P hərfi olması. Ehtimal bərabərdir. Demək, mümkün olan əlverişli halların sayı. Əlverişli halların sayı 11 idi. Daha doğrusu biz buradan 99-u 8-ə bölməklə 12 almışıq. Amma biri tək rəqəmli ədəd olduğuna görə ondan 1 çıxarsınız. Mümkün olan halların sayı 99 çıxaq. Tək rəqəmli ədədlər istəmir. Deyir ki, 2 rəqəmli natural ədədlərdən seçilmiş ədəd. 2 rəqəmli olması üçün ilk 9 dənəni 99-dan çıxmalıyıq. Doğru cavab olur ki, mümkün halların sayı alınır 90, əlverişli halların sayı 11. 90-da 11 A variantı. 24-ü də elədik. 25-ci suala baxaq. İlk 25 natural ədəddən seçilmiş bir ədədin 9-a
İlk natural ədəd 25 natural ədəddən seçilmiş bir ədədin amma tək rəqəmli demədi uşaqlar. 9-a bölünməsi ehtimalını tapın. 25-i burada bölsəz 9-a 2 dəfə alınar 18 qalar 7. Demək, əlverişli halların sayı P ehtimalı üçün əlverişli halların sayı nə qədərdir? 2. Bəs mümkün halların sayı nə qədərdir? İlk 25 ədəddən danışdığına görə 25. İndi burada qısa sadə tapması sürət və məxrəc 4-ə vurulsa alınacaq %8. 0,8-dən A variantı 25-də doğru cavab. 26-cı suala baxaq. İlk 25 natural ədəddən seçilmiş bir ədədin 5-ə bölünməsi ehtimalını tapın. 25 uşaqlar 5-ə bölsəz 5 eləyəcək 25. Alınır ki 5 dənə. Demək, sadə eləmək olar. Burada çubuqlu bölməyə təbii ki heç bir ehtiyac yoxdur. 25 böl 5 bərabərdir 5. Yəni orada P ehtimalında əlverişli halların sayı, yəni 5-ə bölünənlərin sayı 5 olur. İlk 25 ədəddən tapdığımıza görə 25 də mümkün olan halların sayıdır. Burada müxtəlif variantların cavabı çıxa bilərsiniz. 2 variant var. 5-ə ixtisar edib 5-də 1 yazıb. Sonra da 2-yə vura bilərsiniz sürət və məxrəci. 10-da 2 alınacaq. Ya da ki, sürət və məxrəci birbaşa 4-ə vursaz %20 alınacaqdır. Bax, sürət məxrəci 4-ə vursa 25-i 4-ə vuranda 100 alınacaqdır. Yuxarısı da 20 alınacaqdır. %20 də 0,2 deməkdir, bilirsiniz. C var. Ona da ixtisar edin sonra istəyirsiniz belə. Olsun 10-dakı. Müxtəlif variantlar var da uşaqlar. Mən indi birini eləyirəm. O mənim fikrimdir. Yəni siz başqa cür də eləyə bilərsiniz. Azadsınız o sahədə təbii ki. 27-ci sualda ilk 40 natural ədəddən seçilmiş bir ədədin 6-ya bölünməsi ehtimalını tapın. Yenə də uşaqlar həminki kimi 40-ı bölürük 6-ya. Demək 6 çıxacaq 6 36. Demək P ehtimalını tapanda mümkün halların sayı 6 dənədir. Çünki 40-a qədər olan ədədlər içində 6 dənə 6-ya bölünən ədəd var. Yəni 6. İlk 40 ədəddən danışdığına görə mümkün halların sayı da 40. Doğru cavab alınır. Demək ki, 2 ixtisar eləsək alınar 20-də 3. Sürət məxrəci 5-ə vursaz alınar %15. %15 də A variantında var idi. Yenə deyirəm, başqa variantda da formada da yaza bilərsiniz onu. İlk 40 natural ədəddən seçilmiş bir ədədin 5-ə bölünməsi ehtimalı. 40-ı siz 5-ə bölürsünüz, cavab alınır 8. Demək uşaqlar, P ehtimalını tapana görsə eyni düsturdan istifadə edilir. Əlverişli halların sayı olur nə qədər? 8 dənə əlverişli hal və mümkün halların sayı nə qədər? 40 dənə də mümkün hal var. Çünki ilk 40 ədəddən danışır. 2-yə bölərsiniz 20-də 4 alınır. Sonra sürət və məxrəci 5-ə vurarsınız. %20 alınar. İstəyirsiniz onu da lap sıfırlarını silin. 10-da 2 alınsın. Doğru cavab C. 0,10-da 2 yəni. 10-da 2 bilirsiniz də bu da 0,10-da 2 deməkdir. 29-cu sualda 3 zərə atdıqda düşən halların cəminin 4 olması hadisəsi üçün əlverişli halların sayını tapın deyir uşaqlar. Təsəvvür edin ki, ilk zər 1-dir. 1 düşdü. Sonraki zər 1 düşsə, gərək daha sonraki zər alına demək 2. Çünki cəmi 4 olmalıdır. Olacaq 1 plus 1 plus 2 bərabər 4. Sonra ilk zər yenə 1 düşsə, ikinci zər 2 düşsə, üçüncü zər gərək 1 düşə. Çünki 1 plus 2, bax 1 plus 2 plus 1, yəni 1 plus 2 plus 1 bərabər verir 4. Birinci zər yenə 1 saxlayacaq, ikinci zər 3 düşsə, artıq gərək digəri 0 olar. Zərdə də 0 xal olmadığına görə demək 3 alınmaz. Şaxələndirmə metodunda 2 əlverişli hal artıq aldıq. Birinci zərə 1 verməklə. Birinci zərə 2 versək uşaqlar, onda ikinci zər düşmə ehtimalları nədir? O 1 düşə bilər. Əgər 2 1 oldusa, digəri də gərək 1 ola. Ona görə də buradan da 2 plus 1 plus 1 alınır. O da doğru cavab yenə 4. İkinci zərdə 2-yə 1 düşür, digəri 2 ola bilməz. Sonraki gərək 0 ola, zərdə də 0 hal olmur. Demək, ümumilikdə 100 dənə mümkün hal var. Doğru cavab B variantı. Növbəti sualdan davam edirik. Deyək ki, bu dəfə tipi eynidir, sadəcə xalı biraz çoxaldı. 3 zərə atdıqda düşən xalların cəmi 5 olması hadisəsi üçün əlverişli halların sayını şaxələndirmə metodu ilə tapa bilərik. Necə? Həminki qaydada yəni. Birinci zərdə düşsə 1, ikinci zərdə düşsə 1, digəri gərək ola ki 3, 1 plus 1 plus 3 verir 5. Cəmi 5 oldu. Birinciyə 1 düşsə, demək. Bunu silək. İkinciyə 1-ə 1 qalır yerində. İkinciyə 2 versək, digəri gərək 2 ola ki,
1 plus 2 plus 2 verər 5. Yenə də biri saxlayıb ikinciyə versək 2, daha doğrusu 3 versək, ondan sonraki gərək 1 ola ki, 1 plus 3 plus 1 bərabər olur 5. Bu məsələ aydındır. İlk zəri 1 verməyə uyğun olan mümkün halları tapdıq. İkinci zərə keçək. İlk olaraq birinci zərimiz 2 olsa, ikinci xal 1 olsa, daha sonraki gərək 2 olar. Olacaq 2 plus 1 plus 2 bərabər 5. Sonra 2-ni saxlamaqla ikinci zərə 2 versək, ondan sonraki hal gərək ola ki 1, 2 plus 2 plus 1 olsa, 2 plus 2 plus 1 olsa bərabər 5 olar. İlk zər yenə də 2 olduğu kimi saxlayıb, sonrakına 3 versək, sonraki zər gərək 0 ola, odan bilirsiniz ki, mümkün deyil. Daha sonra ilk zəri 3 versək, ilk zərdən sonra birinciyə 1 versək, ikinciyə də gərək 1 verək. Çünki 3 plus 1 plus 1, 3 plus 1 plus 1 bərabər 5 verir. 3-ü saxlayıb ikinciyə 2 deyə bilmərik, gərək sonraki 0 ola. Demək ki, qalan əlimizdə olan mümkün hallar 1, 2, 3, 4, 5 dənə və 6 dənə mümkün hal var. Doğru cavab D variantı. Növbəti suala baxırıq uşaqlar. Demək, 31-ci sual deyir, oyun zərini 12 dəfə atdıqda düşən xalların sayı cədvəl üzrə verilmişdir. Bizə deyir ki, cədvələ əsasən 2 xalının düşməsi hadisəsinin nisbi tezliyini tapın. Demək, uşaqlar, həlli çox sadə və asandır. Demək, burada fikir verin, 2 xalı 3 dəfə düşüb. Yəni, 2 xalı 3 dəfə düşübsə, mümkün, əlverişli halların sayı P ehtimalı üçün əlverişli halların sayı 3 olur. Mümkün halların sayı 12 olduğuna görə 3-ü 12-yə bölsə, cavab 3-ə ixtisar gedəndə 4-də 1 alınacaq. Doğru cavab B variantı. Növbəti 32-ci suala baxaq. Deyir ki, oyun zəri 24 dəfə atdıqda düşən xalların sayı cədvəl üzrə verilmişdir. Cədvəl isə 3 xalının düşməsi hadisəsinin nisbi tezliyini tapın. 3 xal düşüb 6 dəfə, zər atılıb 24 dəfə. Ona görə də 6-nı, yəni əlverişli halların sayı 6-dır, mümkün halların sayı 24. 24 6-ya ixtisar gedəndə 4-də 1 qalır. Doğru cavab C variantı. 32-də C. Növbəti suala baxaq, 33. 5 qəpiklik metal pulu 2 dəfə atdıqda düşən üzlərin sayı cədvəl üzrə verilmişdir. Demək, qız qalası olan üzlərin düşməsi hadisəsinin baş verməsi nisbi tezliyini tapın. 5 dəfə atıblar, bizdən də qız qalası olan üzü istəyir, o da 2 dəfə düşür. Demək, P ehtimalı üçün əlverişli halların sayı olur 2 dəfə, mümkün halların sayı 5. 5-də 2, hər iki tərəfi 2-yə vursaq sürət və məxrəci 10-da 4 alınır, yəni 0 10-da 4. O da ki, görürsünüz ki, B variantında var. Doğru cavab B variantı. 34-cü suala baxırıq uşaqlar. Deyir, 5 qəpiklik metal pulu 5 dəfə atdıqda demək ki, P ehtimalı üçün əlverişli mümkün olan halların sayı 5 olacaq. Düşən üzlərin sayı cədvəl üzrə verilmiş. Xəritə olan üzrə soruşur. Xəritə olan üz görürsünüz üstü. 5-də 3 uşaqlar 10-da 6 demək. Sürət və məxrəci 2-yə vurdum. Yəni 0 10-da 6 doğru cavab D variantı. Demək, 35-ci suala baxaq. 35-ci sualda deyir ki, demək, sualı ekrana biraz böyüdək. 35-ci sualda ki, 1, 2, 3 və 4 rəqəmlərin köməyi ilə bütün 2 rəqəmli rəqəmləri təkrarlana bilər, düzəldilmişdir. Bu ədədlərin təklik mərtəbəsindəki rəqəminin 2 olması hadisəsinin nisbi tezliyini tapın. Yəni 2 ehtimalını tapın demək olur. Təxminə mənası ilə. 2 rəqəmli ədəddir. Demək, 1, 2, 3 və 4 rəqəmlərin köməyi ilə bütün 2 rəqəmli ədədlər düzəldilmişdir. Təklik mərtəbəsindəki rəqəmin 2 olması hadisəsinin nisbi tezliyini tapın. 2 olması hadisəsinin nisbi tezliyi 2 olur ki, burada 2 olacaq. Qarşı tərəfdə də 3 dənə ehtimal varsa, demək, mümkün olan halları mən sayını soruşuram. 2 rəqəmli ədədlərdə mümkün olan halların sayı. Ümumiyyətlə, mümkün olan halların sayı 4 dənə burada, 4 dənə buradadırsa 16 dənə mümkün hal var. Çünki 4 4-ə vuran 16 alınır. 2 olmasa, demək ki, P ehtimalı üçün mümkün halların sayı eləyir 16. Sonra əlverişli halların sayına baxsaq uşaqlar, təklik mərtəbəsində 2 dayanmalısa bu hissədə, 2 dayanmalısa, qarşı tərəfdə bu rəqəmlərdən istənilən ola bilər. 4 vur 2 ola bilər. Burada ehtimal 1 dənədir, burada 4 dənə. 1 vur 4, 4 eləyir. 16-da 4-ə ixtisar gedən 4-də 1 alınır B variantı. Növbəti 36-cı suala baxaq. 1, 2, 3, 4 və 5 rəqəmlərin köməyi ilə bütün 2 rəqəmli ədədlər rəqəmləri təkrarlana bilər. Düzəldilmişdir.
2 rəqəmli ədədsə və burada 1, 2, 3, 4, 5 ədəddən istifadə olunursa, 5 burada, 5 burada təkrarlana bilir ona görə. Demək, P ehtimalı üçün mümkün olan halların sayı 5 vur 5 yəni 25-dir. Bizdə deyir ki, ədədin onluq mərtəbəsindəki rəqəmin 5 olması ehtimalı. Burada bir dənə 5 ola bilər. Demək, burada variant 1-dir. Digərində isə 5 dənə variantımız var. Yəni 1 də ola bilər, 2 də, 3 də, 4 də, 5 də ola bilər. Ona görə də orada da 5 variant var. 5 5-ə gedir. 5-də 1, o da A variantında var. 36-nı da elədik. 37-ci suala baxaq. 37-də deyir ki, 9, 8, 7 və 6 rəqəmlərin köməyi ilə rəqəmləri müxtəlif olan 2 rəqəmli ədədlər düzəlmişdir. Rəqəmlər müxtəlifdirsə uşaqlar, demək ki, birincidə 4 dənə ədəd versək, burada 4 dənə ədəd varsa 4 dənə variantımız var. Digərində bura yazdığımız ədəd olmayacaq heç vaxtı. Mümkün olan halların sayı burada 4-dürsə, məsələn, tutaq ki, burada 9 yazmışsınızsa, digərinə artıq 9 yazamırsınız. Çünki rəqəm təkrarlanmamalı. Demək, burada 3 dənə hal var. 4 vur 3-ə olur 12. Demək, P ehtimalı üçün mümkün olan halların sayı 12. Bizdən deyir ki, ədədlərin onluq mərtəbəsindəki rəqəminin 6 olması. Onluq rəqəmindəki mərtəbə 6 olacaqsa, demək, burada variant 1-dir. Təklik mərtəbəsində isə rəqəm təkrarlanmayacaq. Nəzərə alsaq, onda burada 3 dənə variant qalır. Düzdür? 1 burada, 3 burada olsa, 3 dənə də buradan alınır, 3 4-ə gedər. Yəni, əlverişli halların sayı 3 alınır. 3-ə xısa gedəndə 4-də 1-dir, doğru cavab 37-də B variant. 38-ci suala baxırıq. Tipi oxşar sualı 1, 2, 5, 7 və 9 rəqəmlərin köməyi ilə rəqəmləri müxtəlif olan, demək, digər sualdır bu. Həlli bura keçib. Bayaq yazdığımızda silək onu. Yəni, bunu silək ki, bizə çətinlik yaratmasın. O 7-ni deyəsən elədir, 38 idi. Deyək ki, 1, 3, 5, 7 və 9 rəqəmlərin köməyi ilə rəqəmləri müxtəlif olan 2 rəqəmli ədədlər düzəldilmişdir. Ədədlərin onluq mərtəbəsindəki rəqəmin 5 olması hadisəsinin nisbi tezliyini tapın. Demək, yenə də uşaqlar, 2 rəqəmli, burada bir dənə oxuyaq şərtin ki, kömək ilə rəqəmləri müxtəlif olan, yəni eyni olmasın. Rəqəmlər müxtəlif olacaqsa, rəqəmlər mümkün olan halların sayı, burada 1, 2, 3, 4, 5 isə, 5 dənə burada mümkün hal varsa, məsələn, birincidə, ikincidə mümkün olan halların sayı ondan bir əksik olacaq. Çünki, məsələn, tutaq ki, bura 1 yazmışsınızsa, bura 1 yazanməzsiniz artıq. Ona görə də burada olacaq, məsələn, 4. Demək, mümkün P ehtimalı üçün mümkün olan halların sayı 5 vur 4 20 alınacaq. Sonraki hissədə isə, demək, burada bizə deyir ki, ədədin onluq mərtəbəsindəki rəqəmlərin 5 olması hadisəsində. Onluq mərtəbəsi buradır, bura 5 olsa, burada 5 olsa, digərlərində gərək 1, 3, 7 və 9 ola bilər. Yəni, biri burada olursa, 4-ü də digərində ola bilər. 1 vur 4 olur. O da ki, 20-də 4-ə ixtisar gedəndə 5-ə 1 qalır. Doğru cavab 38-də A-dır. 39-cu suala baxırıq. Zəri bir dəfə atdılar. Aşağıdakı hadisələrdən hansı az ehtimallıdır? Düşən xalın tək olması 3 dənə 1, 3, 5 ola bilər, 2, 4, 6 ola bilər. Hər ikisi bərabər şanslıdır. Ya da ki, deyək ki, mümkün olan halın sayı 6-dır. Tək olması ehtimalı isə 3-dürsə 2-də 1 olur. O da ki, eyni ehtimallı sayılır. Az ehtimal soruşub. A deyil. Düşən xal cütsə yenə eyni. Düşən xal mürəkkəbdirsə, görək mürəkkəb ədədlər hansılardır? Baxaq. Deyəm, 1-dən 6-ya qədər ədədlər düşə bilərsə, mümkün halların sayı 6-dır. Mürəkkəb ədədə 1 nə sadə nə mürəkkəbdir, 2 isə sadə ədəddir, 3 sadə ədəddir, 4 mürəkkəbdir, 5, bir də 6 mürəkkəbdir. Yəni 2 dənədirsə, bu az ehtimallı sayılır. Çünki burada 4 var, 2 var. Yəni mümkün əlverişli halların sayı 2-dirsə, 3-də 1 çıxır. Biz də demişdik ki, 2-də 1-dən daha kiçik bir ədəddirsə, demək az ehtimallıdır. Doğru cavab C variantıdır. Düşən xalın 2-dən böyükdür. 2-dən böyüksə 3 ola bilər, 4, 5, 6 ola bilər. Demək, 4 dənə mümkün əlverişli hal var. 6-ya bölsəz 3-də 2 alınır. Növbəti baxırıq uşaqlar, o 40-cı suala. Deyir ki, zəri bir dəfə atdılar. Aşağıdakı hadisələrdən hansı çox ehtimallıdır? Düşən xal sadə ədəddirsə baxaq. Sadə ədəd olması çox ehtimal olacaq. Çünki zərdə mümkün halların sayı 6 olur. Demək, bir nə sadə, çox, baxaq bir dənə, dəqiq demək olmaz. Yoxlayaq, sonra deyərik. Biraz tələsməyək. P bərabərdir. Demək, mümkün halların sayı 6-dır. Sağ variantı yoxdur. Düşən xal sadə olması üçün
Bir nə sadə nə mürəkkəb ədədi 2 olmalıdır, 3 ola bilər. 4 mürəkkəbdir, 5 mürəkkəbdir. Ah, yox. Bu az ehtimallı deyil. Bu eyni ehtimaldır. Çünki 0.5 çıxır. Yəni 2-də 1 çıxır da, 2-də 1 eyni ehtimaldır. Bu deyil, az ehtimal bu deyil. Düşən xal mürəkkəb ədəd olacaqsa, mürəkkəb ədəd az ehtimallıdır. Baxaq, mürəkkəb çünki bir nə sadədir, nə mürəkkəb, 2 demək, sadə ədəddir, 3 sadə ədəddir, 4 mürəkkəb ədəddir, 5 sadədir, bir də 6. Yəni 2-də 6-da 2 alınır, o da 2-də 1-dən demək, kiçik ədəddir. Ona görə də bu az ehtimallıdır. Bizdən çox ehtimalını sorur. Düşən xal 6-dan böyük olsa, düşən xal 6-dan böyükdürsə, demək düşən xal 6-dan böyükdür. Neçə dənələr idi? Bir zərbi daha aşağıdakı hadisələrdən hansı çox ehtimallı? Düşən xal ümumiyyətlə 6-dan böyük ola bilməz. Axı bunun ümumiyyətlə ehtimalı yoxdur. Düşən xal 5-dən kiçikdirsə, demək 1 düşə bilər, 2, 3 düşə bilər, 4 düşə bilər. Burada 4 dənə mümkün hal var, daha doğrusu əlverişli hal var, 6 dənə mümkün hal. Bu da ki, çox ehtimalı sayılır. Doğru cavab D variantı. 41-ci sualda 0, 4 və 8 rəqəmlərin köməyi ilə düzəldilə bilən bütün 2 rəqəmli ədədlərin sayını tapın. Demək, uşaqlar, 2 rəqəmli ədəd götürürsünüz. Biri bu olsun, biri də bu olsun. Birinci ədəddə 0, 4, 8. İlk ədəd 0 ola bilməz, ya 4 ola bilər, ya 8. Yəni, burada 2 dənə variant var. Sonra kömək ilə düzəldilən bütün 2 rəqəmli ədəd. İkincidə isə 0 və 4 ola bilər və 8. 3 halda burada var. 2 vur 3, 6 dənə ümumilikdə mümkün hal var. Doğru cavab elə 6. 0, 3, 6, 8 rəqəmi kömək düzəldə bilən bütün 3 rəqəmli. 3 rəqəmli ədəddirsə, ilk yerdə 0 ola bilməz, 3, 6, 8 ola bilər, yəni 3 hal var. İkinci rəqəmin yerində 0, 3, 6, 8, 4 hal var. Və sonuncuda isə yenə də 0, 3, 6, 8, 4 hal var. 3 vur 4, 16 vur 3, o da alınır 48. Doğru cavab 48. Sonra, yəni burada ehtimalları vurulur da, müxtəlif üsullarla olanda, seçmə üsulu ilə olanda vurulurdu bir-birinə. Növbəti suala baxırıq. 43-cü sualda 0, 5, 7 rəqəmlərin köməyi ilə düzəldilə bilən rəqəmlərin fərqli bütün 2 rəqəmli ədədlərin sayını tapın. Rəqəmləri fərqli olması şərti 0, 5 və 7 rəqəmlərin köməyi ilə düzəldilə bilən rəqəmləri fərqli bütün 2 rəqəmli ədədlərin sayını tapın. Rəqəmlər fərqli olsun, 2 rəqəmli ədəd olsun. Demək, burada ola bilər 0 öndə ola bilməz, 5 və 7 ola bilər, yəni 2 hal var. Digər isə rəqəmləri fərqli olmalıdır, ha uşaqlar. Burada rəqəmlərin fərqli olması şərtdir. Onda ikinci sırada burada olanın biri ola bilməz. Amma 0 ola bilər. Məsələn, 0 olacaq, amma 5 yazmışıqsa 5 yox və 7 ola biləcək. Məsələn, 7 yazmışıqsa 7 yox, 5 olacaq. Yəni ki, burada 7 ilə 5-in biri olacaqsa 2 halda burada var. 2 ədəd bura işləndiyi halda 3-cüyə yalnız bir dənə ədəd qalır. Ona görə 2 vur 2. Buradan 43-cü sualda cəmi 4, 2. Burada da bir hal var da. 2 vur 2 vur 1 bərabər 4 dənə mümkün hal var. Sonra davam edirik. Hadisənin köməyi ilə düzəldə bilən rəqəmlər fərqli bütün 3 rəqəmli ədədləri soruşurdu. Bizdən yenə də uşaqlar birinci rəqəmə 1, 5, 9 yaza bilirik. İkinci rəqəmdə deyir ki, bütün rəqəmləri fərqli olacaqsa, 1 yazmışıqsa 5, 9, 0 ola biləcək ancaq. Çünki öndəki ədəd deyil. 3 burada, 3 burada ehtimal varsa, 2 ədəd bu hissədə işləsəz, məsələn, tutaq ki, bura məsələn, ayrı rəngdə yazıram, başqa rəngdə. Bura 1 yazsaz, bura 5 yazsaz, digərinə artıq ikisi qalacaq. Məsələn, ya 9 və 0. Onda 2 dənə olur. Belə götürsəz 3 vur 3 vur 2, 18 dənə də. Burada ehtimalımız var. 44-ü tapdıq. Sonra üzləri yer və xəritə olan 3 metal pulu atdıqda mümkün halların sayı. 3 dənə metal, birinci metal pulda 2 hal var. İkinci metal pulda 2 hal var. Üçüncüdə də 2 hal var. Daha doğrusu 2. 2 hal var. 2 vur 2 vur 2 eləyir. 8 dənə mümkün hal var burada. Çox sadə vurma üsulu ilə tapılır uşaqlar. Ümumiyyətlə mövzu çox asan tasvir edeyim sizə. Üzləri yer və xəritə olan 4 metal pulu atdıqda mümkün halların sayını tapın. Yenə də sadəcə birini artırırsınız. 2 üzü var da bunun. Metal ger və xəritə var, ger və xəritə var, ger və xəritə var, bir də ger və xəritə var. Yəni 4 dənə hal varsa, 4 dənə 2-nin bir-birinə vurulması 16 deməkdir. Doğru cavab olacaq 46-da 16. İçərisində 1-dən 10-a qədər nömrələnmiş 10 kart olan qutunu seçilmiş bir kartdakı nömrənin 3-ə bölünməsi ehtimalı tapın. İçərisində 1-dən 10-a qədər nömrələnmiş 10 kart olan qutudan
Demək, seçilmiş bir kartın nömrəsinin 3-ə bölünməsi ehtimalı. Ümumiyyətlə 10 dənə kart varsa, mümkün halların sayı, daha doğrusu ümumi mümkün olan halların sayı 10 dənədir. Əlverişli, yəni 3-ə bölünən hallar 3 olsa, 3-ə bölünər, 6 olsa və 9 olsa, alınır ki 3 bölək 10-a, o da bərabər 0,3. Doğru cavab belə alındı. 48-ci suala baxaq. 48-ci sualda deyir ki, içərisində 1-dən 10-a qədər nömrələnmiş kart olan 10 kart olan. Demək, P ehtimalı üçün mümkün halların sayı 10-dur. Qutudan seçilmiş bir kartdakı nömrənin 2-yə bölünməsi üçün o 2 ola bilər, 4 ola bilər, 6, 8 ola bilər və 10 da ola bilər. 10-a qədər nömrələr. 5 dənə hal varsa 5 halı 10-a böləndə 0,5 alınır. Doğru cavab. Buradakı ehtimalımız da 0,5 alınacaq. 49. Torbada 6 qara, 9 yaşıl, 10 qırmızı kürəcik var. Çıxarılan bir kürəcik üçün uyğunluğu müəyyən. Qara olması ehtimalı. Ümumilikdə götürsəz B ehtimalı üçün mümkün olan ümumi halların sayı 25-dir. Buradan bizdən qaranı soruşursaq, qara 6-dır. 6 25-ə böləndə, indi bunu sürət və məxrəcini 4-ə vursa uşaqlar, %24 alınır, A olar, 1-ə gedər A. İkincidə, bildizdə necə elədik? Yəni, bax, 25-də 6 idi. Sürət və məxrəci 4-ə vururam ki, görüm yüzdə neçə alınır? %24 alınır. O da 0,24 deməkdir. Mənası eynidir. Demək ki, bu qara kürə buna uyğun gəldi. Sonra ikincidə isə, biraz sualı kiçildək, ekrana tam düşsün. Sonra ikincidə yaşıl olması ehtimalını tapın. Yaşıl neçə dənədir? 9 dənə. 9 bölü 25 alınır. Yenə də sürət və məxrəci 4-ə vurur ki, kürə yüzdə neçə eləyir? %36 eləsə uşaqlar, %36 eləsə 0,36 ilə D gedəcək ikinciyə. Sonra üçüncüyə bax. Qırmızı olması ehtimalına baxaq. 10-u yazarsınız. Yazırıq 10 bölək. Ümumi mümkün olan halların sayı 25-dirsə, 4-ə vuranda %40 alınacaq. O da 0,4 deməkdir. Y də bura gedər. Demək, doğru cavabımız olacaq uşaqlar A, D və Y. A, D, Y. Növbəti suala baxaq. Deyəsən, bu axırıncı sual olmalı. Baxın, sonuncu sual deyəsən. Demək, torbada 5 qara, 8 yaşıl və 12 qırmızı kürəcik var. Çıxarılan bir kürəcik üçün uyğunluğu müəyyən eyni tipli sualdır. Mümkün olan P ehtimal düsturu üçün mümkün olan halların sayı 5 plus 8 plus 12 yazsaz, buradan 5-in 8-i 13 alınır. Üstə də 12, 25 dənə mümkün hal var. İndi bizdən qaranı soruşdu, qara 5-dir. Buradan da 5-də 1 çıxır. 5-də 1 də bilirsiniz ki, bərabərdir nəyə? 10-da 2-yə. Yəni 0,2. A gedəcək bura. Sonra yaşıl olması ehtimalı. Yenə deyirəm, P ehtimalında mümkün olan halların sayını saymışı 25-dən topluyoruz sizə də 5, 8, 12. Cəmləyəndə alınır 25. Mümkün olan halların ümumi sayı 25-dir. Bizdən yaşılı soruşsa, yaşıl 8-dir. Vursaq 4-ə sürət və məxrəci yüzdə neçə elədiyini tapmalıdır. Bayaq da, məsələn, bunu 5 ixtisar eləməzdim, elə 4-ə vurardım. Ondan da taplardı. Yəni, o da mümkün idi. Ancaq necə istəsəz də, yəni, hansı variantda istəsəz həll eləyə bilərsiniz. O texniki həlli artıq sizə qalır. %32-dirsə 0,32, yəni C bura gedəcək. Qırmızının olması ehtimalı P ehtimalı üçün hesablama aparsaq, mümkün olan sayı 25. Qırmızı 12 ədəddirsə, 12-yə bölsə, sürət və məxrəci 4-ə vuranda %48 alınacaq. 0,48-də Y-də bura uyğun gəlir. Olur A, C və Y. A, C, Y doğru cavab idi. Diqqətlə dinlədiyinizə görə təşəkkür edirəm. Hər birinizə uğurlar arzu edirəm. Növbəti videolarda görüşərik. Bəyənməni, abunə olmağı və suallarla bağlı istənilən fikri şərh bölməsində qeyd eləməyi unutmayın. Hökmən şərh bölməsinə baxacağam. Əgər suallarınızı orada mənə olmalı sualları təbii ki cavablandıracağam. Uğurlar, hələlik.